İyulun 16-sında səhər saatlarından başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu sahəsində Ermənistan silahlı qüvvələrinin bölmələrinin mövqelərimizə yenidən hücum olub. Müdafiə Nazirliyi xəbər verir ki, Ermənistan silahlı qüvvələri sutka ərzində 60, 82 və 120 mm-lik minatanlardan və digər artilleriya qurğularından istifadə etməklə sutka ərzində atəşkəs rejimini 89 dəfə pozub. Ermənistan Respublikası Berd rayonunun Çinari kəndində və açıq yüksəkliklərdə yerləşən mövqelərdən Tovuz rayonunun Muncuqlu kəndində, Çəmbərk rayonunun Çil kəndində və açıq yüksəkliklərdə yerləşən mövqelərdən Qədəbəy rayonunun Qaravəlilər, Zamanlı kəndlərində və açıq yüksəkliklərdə yerləşən Azərbaycan ordusunun mövqelərinə atəş açıb. Tərtər rayonunun işğal altında olan Çiləbürt, Ağdam rayonuna Çarlı, Novruzlu, Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Krapatkina, Füzuli rayonunun Aşağı Veysəli, Gərvənd, Qaraxanbəyli, Aşağı Seydəhmətli, Qorqan, Kürdlər, Horadiz, Cəbrayıl rayonunun Nüzgar kəndləri yaxınlığında, həmçinin Göranboy, Tərtər, Ağdam və Xocavənd rayonların ərazisindəki açıq yüksəkliklərdə yerləşən mövqelərdən Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Düşmən cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.